Elmar Vəliyevin öz başçılığı Gəncə xalqını bütün səbrini daşırıb. Elmar Vəliyev vəzifəsindən getsə də görünür, hələ də bir əli və bir gözü Gəncənin üzərindədir. Gəncə şəhər sakini İlşad Məmmədov deyir ki, Gəncə şəhəri Nizami rayonunun icra başçısı Məharət Mustafayev hələ də Elmar Vəliyevin göstərişlərini yerinə yetirir, əhalinin torpaqlarını qanunsuz olaraq başqalarına satır. Hal-hazırda bura gəlməyimdə məqsədim budur ki, mənim Gəncə şəhərində olan, mülkiyyətimdə olan, qanunu sənədi olan, qanunu çıxarışı olan və dövlətin verdiyi qanunu çıxarışlı torpağımı Elmar Vəliyevin torpaq dəllalı olan Gəncə şəhər Nizami rayon icra hakimi Məharət Mustafayev öz başına sərəncamlarla başqa-başqa vətəndaşlara satmışdılar. Nəyə görə Elmar Vəliyevin öz başınalığı bütün Gəncə şəhərini bürrədi. Bu qədər haqsızlıqlar, bu qədər insafsızlıqlar. Elşad bəy deyir ki, onun da çıxarışlı torpağı Məharət Mustafayev tərəfindən Aqrar Universitetinin dekanı Məhərrəm İsmayılova satılıb. Elşad bəy məhkəməyə müraciət edərək bütün məhkəmə proseslərini udsa da Ali Məhkəmədə onun ərizələrinə baxılmayaraq geri göndərilib. Dəfələrlə Gəncə şəhərinin İnzibati İqtisadi Məhkəməsində, Apellyasiya Məhkəməsində, Nizami Rayon Məhkəməsində bütün qalibiyyət mənim əlimdə olub. Bütün hakimlərin haqqı, hüququ qanuna əsasən mənim tərəfimdə olub. Mən torpağımla bağlı qarşı tərəfin nümayəndələrinə deyəndə ki, bura mənim qanuni torpağımdır, oradan mənə güldülər, mənə dedilər ki, bu torpağı bizə Məharət Mustafayev satıb. Sən heç nə eləyə bilməzsən. Bizim arxamızda Məharət Mustafayev durur. Ged əlindən gələni 5 qava yax. Biz Elmar Vəliyevlə, Məharət Mustafayevdən almışıq bu torpaqları. Hətta Kənd Təsərrüfat Akademiyasının hal-hazırda dekanı işləyən Məhərrəm İsmayılov dəfələrlə, hər bir məhkəmədən çıxandan sonra mənə deyib ki, dəfələrlə deyib ki, burada sənin tərəfinə qərarlar qəbul olunsa da, Ali Məhkəmədən biz bütün qərarları geri qaytartdıracaq. Mən artıq xahiş eləmirəm, mən tələb eləyirəm. Mən Azərbaycan Respublikasının prezidentindən tələb eləyirəm. Mən Azərbaycan Respublikasının vitse-prezidenti Mehriban Əliyevadan tələb eləyirəm. Mən Azərbaycanın baş prokurorundan tələb eləyirəm. Mən Azərbaycanın Ali Məhkəməsinin sədri Ramiz Rzayevdən tələb eləyirəm, bu haqsızlıqlara son verilsin. Mənim torpağım, mənim mülkiyyətim mənə qaytarılsın. Yoxsa əks tədbirdə mən birbaşa Avropanın Azərbaycanda yerləşən nə qədər səfirlikləri var, hamısına müraciət eləyəcəm.